Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanda fəaliyyət göstərən Qara Pantera adlı qruplaşmanın rəhbəri Serhob Kasparyan Raparak qəzetinə müsahibəsində sərhəddəki gəlişmələrlə bağlı diqqət çəkən açıqlama verib. O, Kəlbəcər istiqamətindəki təxribatların Ermənistan hərbiçiləri tərəfindən törətdiyini iddia edib. Kasparyan Ermənistan baş naziri Nikol Paşinyanın Azərbaycanla döyüşmək yox, sülh müqaviləsi imzalamaq istədiyini deyib. Hərbiçilərə və könüllülərə müraciət edirəm. Səngər qazmalı özlərinə şərait yaratmalıdırlar ki, düşmənin zərbələrindən müdafiə oluna bilsinlər. Cəbhə bölgəsində baş verənlərlə əlaqəli çox şey bilirəm. Sadəcə bu haqda danışmaq istəmirəm. Ona görə də bütün könüllüləri, əskərləri özlərinə şərait yaratmağa, zəhmət çəkməyə, kürək götürüb səngər qazmağa çağırıram. Onun sözlərinə görə Paşinyanın fəaliyyətsizliyinə cavab olaraq erməni hərbiçiləri Zodda düşmənə cavab verib. Jurnalistin, yəni bu sırf bizim hərbiçilərimizin şəxsi qərarı idi sualına Kasparyan itiraf edici cavab verib. Bəli, əskərimizin öz şərəfi üçün.